Gündən sərt karantin rejiminin mövcud olduğu şəhər və rayonlarda, eləcə də ölkə üzrə bəzi yumuşalmaların tətbiqinə başlanılıb. Şəxslərin yaşayış və olduğu yerə SMS icazə, xidməti vəsiqə, icazə EqoVaz portalı vasitəsilə tərk etmək sistemi ləğv olunub. SMS icazə sisteminin ləğvi şəhərdə sıxlıq yaradıb. Vətəndaşların daha çox olduğu yerlərdə Daxili İşlər Nazirliyinin əməkdaşları ara məsafənin saxlanması ilə bağlı tədbirləri davam etdirir. Koronavirusun yayılmasının qarşısını almaq məqsədilə tətbiq edilən SMS icazə sistemi bugündən ləğv olunub, amma buna baxmayaraq aidiyyəti qurumun əməkdaşları yoluxmanı minimuma endirmək üçün xidmət başındadır və vətəndaşlara ara məsafənin saxlanması tövsiyə edilir. Mən özüm korona tutmuşdum, müalicə ilə sağalmışam. Hamıya da tövsiyə edirəm özünü qorusun, çünki doğrudan da var, inanmayanlardan biri də mən idim. Heç bir şeydə riayət eləmirdim, indi bunu çıxartmıram. Öz sağlamlığımızı biz qorumalıyıq. Maska taxmalıyıq, əsas olur ki, ara məsafəsini saxlayaq. COVID-19 virusu ilə əlaqədar 13 şəhər və rayona giriş-çıxış əvvəlki qaydada tənzimlənəcək. Nazirlər Kabinetinin müvafiq qərarı ilə fəaliyyətinə icazə verilmiş sahələrdə çalışan əməkdaşların ezamiyyələrinin avqustun 5-dən icazə.e-gov.az portalına əlavə olunması imkanı yaradılıb. Bunun üçün qurumun möhür səlahiyyətli şəxsi icazə.e-gov.az portalında icazələr bölməsinə daxil olur. Açılmış bölmədə əməliyyatlar sütunundan ezamiyyət et düyməsinə klik edərək müvafiq məlumatlar doldurulur və təsdiq edilir. Əgər əməkdaşın indiyədək sistemdə icazəsi olubsa, bu zaman icazələr bölməsinə daxil olmaq, aktivləşdir düyməsinə klik etmək, sistemə indiyədək daxil edilməyən əməkdaş üçünsə yeni düyməsinə klik edərək öncə əməkdaşa icazə əldə etmək lazımdır. Vətəndaşlar yaranan suallarla bağlı Asan Xidmətin 9108 çağrı mərkəzinə müraciət edə bilərlər. Samir Damgoğlu, Cəfər Qasımov, xəbərlər. Yumuşadılma